Yanvarın 21-də Prezident İlham Əliyev Gəncə Qala Qapıları Arxeologiya və Etnografiya Muzeyi abidə kompleksi ilə tanış olub. Yeni yaradılan bu abidə şəhərin məqbərə qapısı adlandırılan qapılarının bərpa olunan variantıdır. Gəncə-Bakı magistral yolunun hər iki tərəfində inşa edilən qalanın qarşısında dövlət bayrağı ucaldılıb, ətrafında park salınıb. Kompleksdə xronoloji ardıcıllıqla tarixi hadisələr əks olunub. Kompleksə xüsusi əzəmət verən dəmir darvazalar quraşdırılıb.